Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. İsrail ordusunun yüzlərlə əskərinin telefon nömrəsi, e-mail adresi, şəxsi bilgiləri, habelə, psixoloji durumları və maliyyə vəziyyətləri yazılmış bilgilər hakerlər tərəfindən ələ keçirdi. İsrail mediasının yazdığına görə bu məlumatlar İranlı hakerlər tərəfindən oğurlanıb. Bu barədə İsrailin Vaynet qəzeti məlumatı yayıb. Masistev adlı haker qrupu tərəfindən beyni qansın şəkli ilə bərabər təhdid dolu bir mesajla nəşr edilib. Mesajda deyilir, biz sizin aldığınız hər bir qərardan xəbərdarıq və elə o andaca sizə hücum edə bilərik. Biz İsrail Müdafiə Nazirliyinin gizli sənədlərini, o cümlədən hərbi əməliyyat xəritələrini və nizami bilgiləri əldə etmişik və sizin bu cinayət sənədlərinizi bütün dünyaya təqdim edəcəyik. Haker qrupunun İsrail əskərlərinə aid bu məlumatları bəzi Telegram kanallarında və Darknet-də yayınladığı deyilir. Əskərlərlə bağlı məlumatlarda onların hansı alaya aid olması, hərbi rütbəsi, vəzifəsi və yazışmaları yer alıb. Habelə hakerlər, biz sizin cinayətlərinizi açmağa davam edəcəyik, işinizin sonuna az qalıb yazıblar. Xatırladaq ki, bənzər hücum 2020-ci ildə Şirvit sığorta şirkətinə qarşı da olub. İran Azərbaycana qarşı mövqeyindən geri çəkildi. İran Xarici İşlər Naziri bildirib ki, Azərbaycanla olan media gərginliyini artıq arxada qoymuşuq. Belə ki, Hüseyin Əmir Abdullahyan İranla Azərbaycan arasında media sahəsindəki gərginliyə son qoyulması və düzgün yöndə hərəkət etməyin zərurliyindən danışıb. O bildirib ki, Azərbaycan İranın qonşusudur və media sahəsindəki gərginlik fonunda eniş yoxuşlara baxmayaraq Azərbaycan Xarici İşlər Naziri ilə daimi təmaslarımız olub və hesab edirəm ki, indi artıq biz media sahəsində gərginliyi aradan qaldırmışıq və İranlı tranzit sürücüləri ölkəyə qayıdıblar və son razılaşmamız əməkdaşlığın düzgün istiqamətə yönəlməsi olub ki, bunun üçün müəyyən göstəricilər müəyyən etmişik. Ermənistanın baş naziri Nikol Paşinyan ölkə parlamentində keçirilən hökumət saatı çərçivəsində deputatların suallarını cavablandırıb. Ermənistan fraksiyasından olan millət vəkili Aram Vardivanyanın Azərbaycanın hücumundan öncəki 2 gün ərzində hökumətin hansı addımlar atması, niyə görə həyəcan siqnalının verilməməsi hazırlanan hücum barədə məhz kimin baş nazirə məlumat verməsi haqda sualları Paşinyanı özündən çıxarıb, siz nəyi nəzərdə tutursunuz, nəyi aydınlaşdırmaq istəyirsiniz? 100 dəfə soruşmuşsunuz, 100 dəfə də cavab vermişik. Siz elə danışırsınız ki, sanki bildiyiniz fövqəladə məqam var. Deməyə sözünüz varsa, məlumatınız varsa açıq deyil. Gedib söhbət yayırsınız ki, 5 milyard verdilər, nə bilim, satdılar, aldılar. Mən də deyirəm ki, satan da sizsiniz kapitulyantda. Lazım gəlsə, sübut da edərik. O zaman sizin şefinizin hesabında neçə milyon pul var idi, onu niyə demirsiniz? O vicdanla işləyirdi, yoxsa ordudan oğurlamışdı? Oğlanlarının hesablarında pullar dollarla idi, yoxsa avro ilə? Ayın 25-də nə qədər dramı dollarlara dəyişdirdilər? Bu onların öz gəlirləri idi, Paşinyan bildirib. Azərbaycanlı qardaşlarımız 30 ilə yaxın işğalın ardından öz torpaqlarına qovuşdu. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan 29 oktyabr Türkiyə Cümhuriyyətinin yaranması günü münasibətilə ölkə əhalisinə video müraciətində deyib. Terrorla mübarizədən ictimai təhlükəsizliyə sərmayələrdən tutmuş sərhədlərimizdən kənarda həyata keçirdiyimiz əməliyyatlara qədər heç bir zəifliyin yaranmasına imkan vermədi. Bu müddət ərzində üsyançılarla qarşı-qarşıya qalan Liviyalı qardaşlarımıza Qarabağdakı işğala qarşı mübarizə aparan Azərbaycan türklərinə verdiyimiz güclü dəstək hər iki ölkənin taleyini dəyişdi, Ərdoğan qeyd edib. Azərqazdan xəttə hava vurulması ilə bağlı iddialara cavab verilib. İşlək qaz sisteminə hava vurulması texniki cəhətdən mümkün deyil. OFAZ-ın məlumatına görə bunu Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Reaksiya TV-yə açıqlamasında deyib. O bildirib ki, bu yalnız qəza vəziyyəti ilə bağlı dayanma hallarında baş verə bilər. Vətəndaş fasiləsiz olaraq qazdan istifadə edirsə, belə bir hal ilə qarşılaşa bilməz. Yalnız qəza dayanmasından sonra müəyyən müddətdə qaz işlədicilərdən havanın gəlməsi müşahidə olunur. Bəzi hallarda həmkarların səhlənkarlığı ucbatından qəzanın tam lokallaşdırılmaması səbəbindən həmin kəmərə müəyyən miqdarda hava daxil ola bilir. Bu isə çox az bir miqdar olur. Lakin işlək qaz sisteminə havanın vurulması mümkünsüz prosesdir. Olsa belə bu çox təhlükəli bir prosesdir, deyə Ruslan Əliyev qeyd edib. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.